Şəki şəhər Dövlət Yol Polisi bölməsinin əməkdaşları digər xidməti polis sahələrinin əməkdaşları ilə birlikdə şəhər ərazisində reyd keçirib. Reyd zamanı bir sıra yol hərəkəti qaydalarının pozulması faktı qeydə alınıb. Qayda pozan sürücülər saxlanılıb. Reydin keçirilməsinin məqsədinə gəlincə sığortasının müddəti bitirdi. Cibari sığortasının müddəti bitirdi. Siz bu bu cür reydlərə nə münasibət bildirirsiniz? Siz onun səlahiyyətidir. Yox buyur. Mən də bilməmişəm. Heç nə, normal. 2015-ci ilin 6 ay ərzində nəqliyyat vasitələrinin sərxoş sürücülər tərəfindən idarə olunması nəticəsində baş vermiş ağır yol nəqliyyat hadisələrinin sayı xeyli artmışdır. Buna görə də Daxili İşlər Nazirliyinin müvafiq göstərişi əsasında Respublikamızın hər yerində olduğu kimi Şəki şəhər rayon polis şöbəsinin Dövlət Yol Polis bölməsi də bugündən etibarən reydlərə başlamışdır. Gecə yarısına qədər davam edən reyd zamanı ümumilikdə müxtəlif yol hərəkəti qaydalarının pozulmasına görə 15 inzibati protokol tərtib edilib. Bu faktlardan ikisi sərxoş halda avtomobil idarə etməklə bağlı olub. Qeyd edək ki, belə reydlərin mütəmadi keçirilməsi nəzərdə tutulur. Pərvanə Mustafayeva, Rasim Salehli, Orxan Nəbizadə, Şəki.